insanların sıx toplaşdığı ərazilərdə, kafelərdə, restoranlarda, kinoteatrlarda unudulmuş əşyalar və yaxud da itirilmiş əşyalar adətən digər vətəndaşlar tərəfindən tapıntılar bürosuna təqdim olunur və adət üzrə polis əməkdaşları həmin şəxsə məxsus əşyanı şəxsi müəyyən edərək dəvət edirlər və təhvil verilməsi əşyanın təmin edilir. Amma bəzi hallarda müşahidə edirik ki, sənədin və yaxud da əşyanın sahibi bəlli deyil və o sənəd, əşya tapıntılar bürosunda bir ay müddətində saxlanılır və ondan sonra adiyyatı üzrə, məsələn, diplomdursa, tələbə biletidirsə, adət üzrə təhsil müəssisəsinə göndərilir. Ümumiyyətlə, bu proses elə tənzimlənib ki, itən əşyanın sahibinə təhvil verilməsi tam təmin edilsin. Diplomu qiymət cədvəlinə əlaqədar olaraq Bakı Şəhər Baş Polis İdarəsinə yaxınlaşıb, öz ərzəmi bildirmişəm ki, diplomun qiymət cədvəli itib. Ərzəmi yazdım, yoldaşlara təqdim etdim və məlumat verdilər ki, 10 gün müddətində sizə cavab veriləcək. Bizdən bildirişi götürüb Təhsil Nazirliyinə təqdim edərsiniz. Siz harda məlumatlısınız bura barədə, yəni bura müraciət eləməyə barədə? Öz qrup yoldaşlarımla maraqlandım. Onlarda da belə bir halın olduğu mənə yadıma gəlirdi. Yəni çünki onlar da belə müraciət bura ediblər və 10 gün müddətdən sonra ərziyə cavab olaraq götürüb təqdim edib diplomlarını alıblar. Dediniz köç prosesində itirmisiniz. Bəli, bəli. Yəqin ki, zənn edirəm ki, köç zamanı itib. Xoş haldır ki, son vaxtlar vətəndaşlarda nümunə, yəni nümunəvi vətəndaşlar çoxdur. Çünki adətən digər şəxslərə aid olan əşyaları vətəndaşlar tapırlar və aşkar edəndən sonra gəlib bura təqdim eləyirlər. Yəni bu say çoxdur və bu çox təqdirə layiqdir. Ona görə də hər bir vətəndaşdan xahişimiz odur ki, daha diqqətli davransınlar və şəxsi əşyalarını unutmasınlar və diqqətli yanaşsınlar.